Birleşmiş Ştatlar İranın dəniz nəqliyyat şirkətlərindən öz biznes məqsədləri üçün istifadə etməkdə şübhəli bilinən əlavə şəxs və qurumlara qarşı sanksiyalar tətbiq edib ki, onların siyahısına Almanya, Malta və Yunan Kiprində yerləşən 37 şirkət və 5 şəxs daxildir. ABŞ Maliyyə Nazirinin bu yaxınlarda Azərbaycan və Türkiyədə olan terrorizmlə mübarizə və kəşfiyyat üzrə müavini Stuart Levy Amerikanın səsinin Fars redaksiyasına müsahibəsində sanksiyalara daxil edilən şirkət və şəxslər barədə bunları söyləyib. Yes, today we designated at the Treasury Department, we designated 37. Bugün biz 37 şirkət və 5 şəxsi İranın dəniz nəqliyyatı şirkəti ilə əlaqəsi olan qurum və şirkətlərin siyahısına salmışıq. Bildiyiniz kimi, İranın dəniz nəqliyyat şirkətinin BMT Təhlükəsizlik Şurasının qətnamələrini dəfələrlə pozduğu müəyyən edilib. Biz bu şirkət və şəxsləri ifşa etməklə İranın dəniz nəqliyyat şirkətinin qadağan olunan fəaliyyətləri davam etdirmək üçün saxta şirkətlər yaratmaq və şəxslərin xidmətindən istifadə etmək imkanlarını məhdudlaşdırmışıq. Cənab Levy haqqında danışdığı BMT sanksiyalarını pozan bu növ şirkətlərin müəyyən edilməsində Avropada və başqa yerlərdəki ölkələrlə əməkdaşlıq etdiklərini xatırladı. BMT Təhlükəsizlik Şurasının İrana sanksiyalar barədə sonuncu 1929 saylı qətnaməsinin qəbul olunmasından sonra ABŞ rəsmiləri çoxlu ölkələrə səfərlər edib. Stuart Levy'nin son səfəri İranla qonşu olan və eyni sərhədləri bölüşən Türkiyə və Azərbaycana idi. O, Türkiyə və Azərbaycana səfərləri barədə deyir ki, bu ölkələrin məsələ ilə bağlı həssaslıqları olsa da, bu bir tərəfli qaydada deyil və onlar da İranın atom silahlarına malik olmasını istəmir. My trip to Turkey and Azerbaijan is, of course, as you mentioned. Mənim Türkiyə və Azərbaycana səfərlərimə gəldikdə, bu ölkələr İranın qonşularıdır və məsələ barədə müəyyən dərəcədə həssasdırlar. Ancaq həssaslıq iki istiqamətdə olur. Onlar bir tərəfdə İranla mövcud nəqliyyat marşrutlarının və sərhəd rayonlarındakı qarşılıqlı ticarətin davam etməsinə maneələrin yaranmaması üçün narahatdırlar. Onun sözlərinə görə, digər tərəfdən bu məsələnin nəticəsi olaraq ən çox risk qarşısında olan ölkələr də elə İranın qonşularıdır. Stuart Levy'nin sözlərinə görə, iki ölkə də İranın nüvə proqramı ətrafındakı məsələlərin dinc, diplomatik yolla həll edilməsini istəyir. Bu ölkələrin rəsmiləri mənə deyiblər ki, onlar İranın nüvə silahına malik olmasını istəmirlər. Heç kim İranın nüvə silahına malik olmasını istəmir. Eyni zamanda onlar BMT üzvləri olaraq Təhlükəsizlik Şurasının qərarlarını yerinə yetirirlər. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.